Əziz dostlarım, Xırdalan şəhərinin ən elit komplekslərindən biri olan Abşeron City Yaşıl kompleksində ümumi sahəsi 80 kvadrat təşkil edən mənzilimiz satışa çıxıb, dəyərli dostlar. Şəxsi təmirli mənzildir. Mətbəx hissəsi burada düzəldilib. Studiya zal tiplidir, dəyərli dostlar. Kondisioneri, kombisi var. Gördüyünüz kimi çox səliqəli mənzildir. 3 otağa düzəlmə, bütün əşya ilə birlikdə satılır, dəyərli dostlar. Yalnız bir iki elektronika çıxacaq, onu da qeyd edəcəm. Əsas qapıdan giriş isə belə bir geniş ölçüdə qonaq otağı düzəldilib. Burada ikinci otaq, əziz dostlar. Eyvana çıxış var bu otaqdan. Bu televizorla kolonka çıxacaq, dəyərli dostlar. Çox səliqəli mənzildir. Heç bir təmirə ehtiyac yoxdur. Ümumi sanuzeli bütün aksesuarlarla təchiz olunub. Çox az yaşayış olub, çox səliqəli saxlanılıb, əziz dostlar. Real bazar qiyməti təyin olunub. Bu kompleks Xırdalan şəhərində Heydər Park ilə üzbəüz yerləşir. Elit komplekslərdən biridir. 16 mərtəbəli binanın orta mərtəbəsində binanın iki sürətli lifti və parkinq üçün geniş həyəti var. Start qiymət 149.500 manat təyin olunub. Təbii ki, bu ilkin qiymətdir. Real alıcı evə baxdıqdan sonra endirim nəzərdə tutulub. Nömrəmiz profildə qeyd olunub. Kimə maraqlıdırsa, nömrə ilə əlaqə saxlaya bilər. Bu günlük bu qədər.